Əziz dostlar, verilişə baxmamışdan öncə kanalımıza abunə olub, zınqrov düyməsini basmağı unutmayın. Diqqətiniz üçün təşəkkür. Yüksək sürət həddi ilə yol gedən iki şəxsin bunu hansı səbəbdən elədiyi bilinmir. Nəhayət onlar yol polisi tərəfindən mühasirəyə alınırlar. Müəyyən məbləğ müqabilində mərcə girən dostların bu sürəti əyləncə üçündür. Bu hadisədə şəxslərdən birinin fiziki məhdudiyyətli olmasını da tamaşaçı oyunun bir hissəsi kimi qəbul edə bilər. Filmin bu kadrından məlum olur ki, sürücünün yanındakı şəxs həqiqətən də fiziki məhdudiyyətlidir. Dəbdəbəli evdə bu qədər insanın iş müsahibəsidir. Hər biri özünün mükəmməl olduğunu sübut eləməyə çalışır. Müsahibəyə növbəsiz daxil olan bu şəxsin ev sahibi ilə bu qədər sərbəst danışığı, rahat hərəkət eləməsi onun işə qəbul olunmayacağı düşüncəsini formalaşdırır. Əslində bu şəxsə heç bir iş lazım deyilmiş. O sadəcə sosial müavinət almaq üçün bu yolu seçib. Çətin həyat yaşayan Drisin anası ilə münasibəti yaxşı deyil. Hətta Filipin evində oğurladığı Fabergé yumurtası da ona kömək olmur. Evlərini tərk edən Dris, Filipin iş təklifini qəbul edir. Buna səbəbsə həm çarəsizlik, həm də 2 həftədən çox dözə bilməzsən ifadəsi olur. Dris bu işə bələd olmadığından kifayət qədər səhvlər eləməyə davam edir. İşinə həm də əyləncə kimi yanaşan Dris, Filip tərəfindən tənqid edilmir. Çünki onun özü də bu əyləncədən zövq alır. Dris muzeyə bənzər bu evdə xoşbəxt günlər yaşayır. Hərdən Filipin çağırışlarını da eşitmir. Fiziki məhdudiyyətli olan Filipi lüks maşına mindirən Drisin bu hərəkəti bu qəbildən olan insanlara dəstək xarakteri daşıyır. O həm də haqsızlığa qarşı çıxaraq qayda qanuna riayət edilməsini tələb edir. Müasir incəsənəti abstrakt üslubu ilə, absurd sənət nümunələri ilə insanlara təqdim edənlər də unudulmayıb. Dris həm də illərlə əziyyət çəkib, əməyi qiymətləndirilməyən rəssamların da problemlərini işıqlandırır. Drisin təhlükəli ola biləcəyini deyəndə, Filip bütün baş verənləri əksinə müdafiə edir. Əksər fiziki məhdudiyyətlilər kimi, o da mərhəmət, məyus edici baxışlar yox, digər insanlara bəslənilən münasibəti istəyir. Bunu isə Drisin sayəsində yaşayır. Özünü nə qədər vecsiz aparsa da, Dris əslində çox mərhəmətli və qayğıkeşdir. Drislə dialoqu zamanı Filip barəsində yeni məlumatlar öyrənirik. Ən təsirli məqam isə onun dərdinin fiziki məhdudiyyət deyil, sevimli həyat yoldaşının dünyada olmamasıdır. Fabergé yumurtasını Drisin oğurladığını bilən Filip, bunu ondan çox nəzakətli bir şəkildə istəyir və ona inandığını bəyan edir. 21-ci əsrdə yalnız məktublaşmaq vasitəsilə heç vaxt görmədiyi qadınla eşq yaşayan Filip, Drisin sayəsində onunla telefonla danışır. Dris sanki Filipə taleyin hədiyyəsidir. Onu hər mövzuda motivasiya eləməyə, həyat bağlamağa can atır. Yenə də bəzi sənət nümunələrini lağa qoyan Dris, Filipi də buna güldürməyə bacarır. Yeniyetməlik dövründə özünə hakim ola bilməyən övladda qıza isə layiqli cavab verərək yola salır. Ən doğrusunu eləyib, Filipi də bu barədə məlumatlandırır. Bununla da hər tərəfli müsbət xarakterini nümayiş elətdirir. Öz əqidəsinə sadiq qalmağı ilə bərabər, düşdüyü mühitin də müsbət cəhətlərini mənimsəməkdir. Eynilə də Filip ondan müsbət xüsusiyyətlər mənimsəməkdədir. Abstrakt əsəri ilə belə rəssam olmağa nə var ki deyən Dris, Filipə əyləncəli anlar yaşatmaqdadır. Yeniyetmənin halı ilə maraqlanan, ona məsləhət verən Dris öz davranışı ilə təqsib eləyir. Drisin düzgün insan olmadığını deyən,
Absurd əsər yaradıcılarına adlanan şəxs öz düşüncəsində olan insanlarla rəqabət aparmaq üçün bu əsəri almaq barədə düşünür. Yalandan özünü mədəni, klassik musiqi həvəskarı kimi göstərməyən Dries, bütün səmimiyyəti ilə özünü tamaşaçıya sevdirməyi bacarır. Onun sayəsində Filip yarım ildir kimlə məktublaşdığını da öyrənmiş olur. Elizanın qisasını alaraq yeniyetmələrə doğru yolun nə olduğunu bildirməyə çalışır. Bu kadrda səbirli olmağın hər zaman və hər işdə həlledici rol oynadığı bir daha təsdiq olunur. Abstrakt əsərlərə lağ eləyən Dries öz abstraktından gəlir əldə eləməyi bacarır. Qardaşını tənbih eləyən, ona doğru yol göstərən Dries bir daha başqalarının dediyi adam olmadığını sübut eləyir. Əslində isə nə oğlan Dries'in qardaşıdır, nə də valideynləri doğma valideynləri deyilmiş. Çətin vəziyyətdə olan Filipə yalnız Dries köməyi ola bilərdi. Sevimli dostu yenə də onun qayğısına qalır, üzünü güldürür. Dostu bu dəfə ona həyatının həlledici məsələsində kömək eləyir. İşsizlik müavinəti almaq üçün gəldiyi bu evdə özünə dost qazanan Dries artıq bu evi tərk eləyir. Budur, yeni işçi seçimi üçün müsahibə təşkil olunub. Amma məlumdur ki, nə Dries'dən əvvəl, nə də sonra o cür münasibət olmayacaq. Dries mühüm missiyasını tamamlayaraq həyatını davam eləyir. Filmin ən maraqlı tərəfi onun real hadisələrə əsasən lentə alınmağıdır. Ba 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 ba.